Salam, Bərdə Regional Mədəniyyət İdarəsi üzrə Bərdə 1 nömrəli Uşaq İnstitut Sənət Məktəbinin tar müəllimi Əsədov Rəşad. Bugün biz ikinci sinif şagirdi Abbas Sadə Nihatla növbəti onlayn dərsimizə başlayırıq. Salam Nihat. Salam müəllim. Nihat, bugün muğam dərsimizdir. Səndən keçən dəfə Batik Üt muğamı başlamışdıq. Yarım. Bəli. Onun ardın mən ifa eləyəcəm. Diqqətlə qulaq as, ardınca sən ifa eləyərsən. Təkrar bir də. İndi gözlə ardını ifa eləyim. Bax, birinci barmaq qoyarsan Nihat, sola ikinci barmaq sarı simdində mübüm olar. Bax. Sonra birinci barmaq fa, ax simdə, ikinci barmaq re. Bir də ifa eləyirəm, qulaq as. Bir də, bir də təkrar, iki dəfədir. İndi bax, fa, sol, vuracaq, sarı simdə üçüncü barmaq mi bum olur. İndi iki dənə fa vurub, qalx, bax. Nihat, iki dənə fa vurdun. Nihat, qulaq as bir dənə. İki dənə fa vurdun aksimdə. Sonra üçüncü barmaq qoy, sol deyəcə. Aksimdə sol deyəcə. Aksim. Aksimdə. Sol deyəcə, Nihat, sol deyəcə. Üçüncü barmaq. Sol deyəcə. Bu bir siperdə, yanındakı. Hə, indi 2-2 qalxacaq yuxarı. Sol, sol, fa, fa, mi, bi, mo. Bax, aksimdə. Soldan başla, aksimdə. Yox, fa-nı da vurdu, 2 dənə. Bax, onu vurduq. Nihat. Bu qutarandan sonra 2 dənə sol. Doğaya da vur 2 dənə. Sarısında do notu. Fa. Sarısında re, mi bemol. Mi bemol. Aç sabı. Düzdür, düzdür. Parmağını düz koymuştum. Sarısında re, sarısında re. Sol, sol notun üstü. Aç sabı. Yadında kaldı. Evet. Ah.